Azərbaycana bahar gəlib. Yaz fəsli Azərbaycana bugün saat 13:37-də daxil olub. Beləliklə, gecə ilə gündüz bərabərləşib. Bununla da günəş ekliptika üzrə hərəkət edərək ekvatoru kəsib, cənub yarımkürəsindən şimal yarımkürəsinə keçib və həmin andan şimal yarımkürəsində yaz fəsli başlayıb. Şimal yarımkürəsinin daha çox enerji alması insanların ruh yüksəkliyini artırır, işləmə qabiliyyətini yüksəldir. Təsərrüfatın inkişafına səbəb olur. Ona görə də bu cəhətdən çox maraqlıdır. Çünki fəsillərin dəyişməsi, yerin öz fırlanma oxunun sabit saxlanması və onun günəşin ətrafına fırlanması ilə baş verdiyindən bunlar müntəzəm olaraq təkrarlanır. Qeyd edək ki, yaz fəsli iyunun 21-nə dək davam edəcək.